Paytaxtın Nizami rayonunda Toyota Prado markalı avtomobilin dəyəri 2000 manat olan səs boğucu sistemi naməlum şəxs tərəfindən uğurlanıb. Zərər çəkən şəxs bu barədə ərazi üzrə Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsinə məlumat verib. Şöbə əməkdaşları tərəfindən dərhal hadisə nəzarətə götürülüb. Müəyyən edilib ki, həmin nəqliyyat vasitəsinin səs boğucu sistemi Binəqədi rayon sakini əvvəllər məhkum olunmuş Talib Ağalarov tərəfindən uğurlanıb. Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsi əməkdaşları tərəfindən saxlanılan həmin şəxs ifadəsində törətdiyi hadisəni itiraf edib və uğurladığı səs boğucu sistemi Sumqayıt şəhərində 300 manata satdığını bildirib. Eyni markalı maşın sürürdüm, keçdim yanından, gördüm dayanıb, əlverişli yerdəydi. Görmüşdüm ki, hansı ki sürdüyüm maşında ustadan necə çıxardı, rahatlığını, asantlığını görmüşdüm. Düşdüm maşından, 2 saat əlləşdim, sonra açdım, götürdüm, çıxmadım. Araşdırma zamanı Talib Ağalarovun icarəyə götürdüyü daha bir avtomobilin də eyni üsulla səs boğucu sistemini uğurladığı məlum olub. Onun barəsində 24-cü polis şöbəsində toplanan materiallar Nizami rayon polis idarəsinin istintak şöbəsinə göndərilib.